Ukrayna xüsusi xidmət orqanlarının Rusiya prezidenti Vladimir Putini partlayıcı dronla öldürməyə cəhd etdiyi iddia olunur. Qəsd uğursuzluğa düçar olsa da, bu cəhdin Rusiya hakimiyyət orqanları tərəfindən gizli saxlanıldığı bildirilir. Bu barədə Almanya'nın Bild nəşri xəbər verib. Qeyd olunub ki, Ukrayna kəşfiyyatı Vladimir Putini aprelin 23-də Moskva yaxınlığındakı Rudnevo sənaye parkına getməli olduğu zaman UJ-22 partlayıcı pilotsuz uçan aparatla öldürməyə cəhd göstərib. Kremlin başçısını öldürmək üçün aprelin 23-də günorta saatlarında Ukraynadan UJ-22 havaya qalxdığı iddia olunub. Bu, keçmiş Sovet Respublikasının silahlı qüvvələrinə verilən ən müasir uzaqdan idarə olunan 800 kilometr məsafəni qət etməyə qadir olan aparatdır. Hədəf Ukraynanın 500 kilometrliyində Moskva yaxınlığındakı Rudnevo sənaye parkı idi. Kiyevdəki kəşfiyyat xidmətlərinə çox yaxın olduğu güman edilən Ukraynalı fəal Yuri Romanenko deyib ki, son bir həftədə Putinin Rudnevoya səfəri barədə məxfi xidmətlərə məlumat verilib. Nəticədə pilotsuz uçan aparat havaya qalxaraq Rusiya Federasiyasının hava hücumundan müdafiə sistemini keçərək hədəfdən uzaqda yerə çırpılıb. Bir sıra Rusiya kütləvi informasiya vasitələri bu tip pilotsuz təyyarənin Rudnevo sənaye parkından təxminən 20 kilometr şərqdə Varaskogo yaxınlığında qəzaya uğradığını bildirib. Uzaqdan idarə olunan təyyarədə Amerika Birləşmiş Ştatları və Kanada silahlı qüvvələri tərəfindən də istifadə edilən M112 tipli ümumi çəkisi 17 kilogram olan 30 blok C4 partlayıcı quraşdırılıb. Qeyd edək ki, Kremlə yaxın olan jurnalist Pavel Zarubin aprelin 23-də Putinin Moskvadakı sənaye parkını ziyarət edəcəyi barədə məlumat vermişdi. Lakin səfərin aprelin 23-nə, yoxsa 24-ünə planlaşdırıldığı bəlli deyildi. Dmitri Peskovun sözlərinə görə isə Putinin planlaşdırdığı hər hansı tədbir olmuyor.